200 megapikselli böyük CMOS sensor, 50 megapikselli selfi kamera, parlaq 120 Hzli AMOLED displey və qutudan 66 vatlıq şarj cihazı. Tanış olun. Bu Honor 90-dur. Bu isə mənim varid və Texnologiya kanalında məhz Honor 90 smartfonla tanıtım videosuna baxırsınız. olar 90, hazır düşünürsüz ki, Honor 80 modelinin əvəzinə gələn bir modeldir və əslində hal-hazırda YouTube-da Azərbaycan dilində onun ətraflı videoları çox azdır. Odur ki, bu videonu mütləq bəyələndirin, bəyənin və kanala hələ də abunə olmamısınızsa, mütləq izləmək, abunə olmaq düyməsini sıxın. Biz isə qutu açılışı ilə başlayaq. Qutunu açırıq, dərhal bax belə bir minimalistik dizaynda sadəcə 90 yazısı ilə qablaşdırmanı görürük. Smartfonun özünə indi baxacağıq. SIM kart slotunu açmaq üçün iynə, əlavə olaraq içində sənədlər, adi USB-dən, yəni Type A-dan Type C-yə keçid edən kabelimiz də var və nəhayət bayaq haqqında danışdığım Honor SuperCharge sistemini, yəni çox sürətli 66 vatlıq şarj cihazı artıq qutuda. İstehsalçıların əksəriyyətinin dəstən istənilən bir adapterin əksinə çıxartdığı bir zamanda Honor 90-ın gücsündən 66 vatlıq çox sürətli şarj cihazı çıxır. Məncə bu təqdirə layiq aldı. Bu smartfon Honor 90 üç rəngdə bizim bazarda təqdim olunur. Bunlardan biri bax belə bir mavi rəngdir, teksturası var, naxışı var, sanki buzdur, sanki belə Arktik mavi də deyirlər ona. Klassik rəngləri xoşlayanlar üçün qara rəngi də mövcuddur. Mənim isə xoşuma gələn bax bu zümrüd yaşılıdır. O da ondan da çox belə zövqlü və bahalı görünür. Smartfonun ön və arxa tərəfindən əyilmiş şüşələrdir. Şüşə deyərkən də yəni şüşə ayağı Arxa hissə və əlbəttə ki, ön şəkildən söhbət gedirsə, dörd bucaqda əyriliyi olan bir ekrandır və kənarları da bax belə bir axıcı dizayndadır. Bilirəm bir çoxlarınız bu dizayndan, bu bu kənarların axıcılığının bəlkə də qaçır, amma əslində onun da müsbət tərəfləri var. Belə ki, məs bu cür ekrana baxanda, yəni kənarları axıcı dizaynda olan ekrana baxanda siz çərçivədə rəh hiss etmirsiniz. Və ümumiyyətlə təsvirə təsvir sanki daha canlıdır, daha imersivdir. Yəni bunu ə, istifadə edənlər də bilirlər. Bax bucür təsvirat elə məs Honor 90-ın ekranında da var. Çərçivə burada plastiktəndir. Çəkisi smartfonun çəkisi 183 qrama bərabərdir. Nazilliyi isə dostlar 7.8 bəli, cama 7.8 millimetrdir. Hə bütün bunun nəticəsindədir ki, ə, hətta bucür böyük ekranlı smartfon əldə çox yığcam hiss olunur. Display-a qəna danışmağa davam edim, çünki bu Honor 90 modelinin dəyərdim ki, ən güclü tərəflərindən biridir. Burada 6.7 cümlük AMOLED displaydir və 435 PPI piksel sıxlığına malikdir və nəticədə burdakı təsvir çox kəskin və kontrastlıdır mən deyərdim. Eyni zamanda burdakı təsvir çox hamar hərəkət edir, çünki bayaq dediyim kimi bu smartfonun displeyi 120 Hz yenilənmə sürətini dəstəkləyir. Özü də dostlar proqram təminatı baxımından da çox yaxşı tənzimlənə bilər. Yəni bir çox digər 120 Hz deyilən modellərdən fərqli olaraq burada konkret olaraq ya məcburi 120 hertsə qoymaq olar və ya da ki onun avtomatik dəyişməsini və ya 90 və ya akkumulyatora ən qənaətli insanlar isə onun məcburi şəkildə 60 herts o rejimdə də qoya bilər. Onlarda 90-ın displeyi 1600 nit parıqlılığındadır. Bu isə deməkdir ki, hətta açıq havada belə burdakı təsvir maksimal dərəcədə parlaq görsənəcək. Display HDR10+ formatını dəstəkləyir. Bu haçan lazım ola bilər sizə? Məsələn, ən sonuncu şəkildən filmlər və seriallar, məsələn, əgər sizin Netflix filan kimi stream servislərinə abunəliyiniz varsa, siz onları telefonunuzda baxırsınızsa, bilin ki, bax o məzmun da məhz bu formatı dəstəkləyir. Əgər bu cür kontentə baxmırsınızsa, yenə də smartfonun proqram təminatında AI dələnə yəni, süni zəka vasitəsilə videoları daha hamar, daha da təhlük göstərmə rejimi də var. Və nəhayət smartfonda sirkadian gecə ekranı deyilən bir funksiya var. Gecəyə doğru, yatmağa doğru getdikcə burdakı rənglər, həmin bu rejim aktiv olduğu bir vaxtda göstərilən rənglərin tonları mavidən daha çox sarıya, yəni soyuqdan daha istiyə keçir ki, bu isə bizə gözümüzə yorulmağa qoymayacaq. Yeri gəmişkən smartfon çıxandan sonra Dexon marka laboratoriyası tərəfindən bu smartfonlar displey parametrinə görə gold display, yəni öz segmentində ən yaxşı displey adına layiq görülüb. İndi isə gəlin sizə Honor 90-ın kameraları haqqında səhvə. Bəli, gördünüz kimi hələ dizayn baxımından da fərqli iki bloka ayrılıb burada kameralar, amma iki blok sizi çaşdırmasın. Burada kamera əslində 3 edətdir və indi onun haqqında sizə danışacağam. Əsas kamera, dostlar, 200 megapiksellidir, bayaq da dedim kimi. İndi bura daha böyük sensor qoyulub. Sensorun ölçüsü 25% artır və bu o deməkdir ki, həmin o dediyim sensor daha çox işıq qəbul edir. Bu isə sizə xüsusilə az işıqlı, qaranlıq yerlərdə daha dəqiq, daha detallı şəkillər əldə etməyə köməkdir. Bununla yanaşı 200 megapikselin əsasında siz burada zoom funksiyasından da istifadə edə bilərsiniz. Yəni 2 dəfə yaxınlaşdıraraq heç bir keyfiyyət itmədən şəkillər və videolar çəkə bilərsiniz. Xüsusilə portret sevənlər üçün bir ə məgəmanın toxunun burdakı kamera 23 mm-lik fokus məsafəsinə bərabərdir. Və sizə bir лайf hack deyim. Siz sadəcə olaraq portret rejimində 2x rejimdə keçirsiz. Beləliklə 23 olur 46. Bildiyiniz kimi adətən peşəkar portret obyektivləri 50 mm-lik olur. Bu, yəni portret üçün ən optimal fokus məsafəsi sayıldığı üçün 46 mm-də də sizə ona ən yaxın, yəni ən keyfiyyətli portret şəkillər çəkməyə imkan verəcək. Burada həmçinin ultra geniş kamera da qoyulub ki, onun baxış belədikdə götürə biləcəyi təsvir bucağı 112 dərəcəyə malikdir. Həmçinin həmin bu kameranın makro çəkmək də imkanı var. Yəni onun minimal fokus məsafəsi cəmi 2.5 sm-dir. Makro çəkmək həvəskarları üçün bu yaxşı bir imkandır. İndi isə keçək videoya. Bəli, burada video adi rejimdə, yəni standart rejimdə 1080p 60fps və 30fps-lə 4K keyfiyyətində çəkmək imkanınız var. Stabilləşdirmə burada yalnız rəqəmsaldır. Ayrıca əjdar video çəkmə rejimi də var və həmçinin makro video çəkmə imkanı da var. Vlog çəkənlər üçün isə burada maraqlı multi video rejimi var. Bu rejimdə siz eyni zamanda ə 2 kameradan təsviri eyni zamanda, yəni bir videoya göstərə bilərsiniz. Həm özünü göstərə bilər, yəni ön kamera işləyir və arxa kamera ilə, yəni seçiminizə görə əm, çəkiliş apara bilərsiniz. Və məsəl üçün eyni zamanda həm geniş bucaqlı ilə, həm də zoom kamera ilə çəkiliş aparmaq, belə bir yəni hər hansı bir kreativ ideyanız bununla bağlı varsa, Honor 90-ın kamerası sizə buna imkan verir. Ön kamera qalan da isə burada bayaq dedim ki, o 50 megapiksellidir, keyfiyyət də o da 4K keyfiyetinde çekebilir. Bundan başka burada da süni zeka rejimi var. Portret rejiminde de foto ve videolar çekmeyi imkanı var. Elə həmin ön kamera vasitəsilə burdakı üz tanıma sistemi işləyir. Bəli, biometrik sistemlər burada təbii ki var, amma mən daha çox burdakı optik sensoru bəyəndim. Bəli, optik barmaq izi skaneri var ki, ekranın daxilindədir. Düzdür, o biraz aşağıda yerləşir, amma buna baxmayaraq çox sürətlidir və ən əsası işlətdiyim zaman heç bir dəfə belə səhv etməyib. Yəni dəqiq işləyir. Dediyim funksiyaların əksəriyyəti məhz bu smartfona qoyulan chipin sayəsində mümkün oldu. Bəli, burada orta segmentin ən yaxşı çipsetlərindən biri olan Snapdragon 7 Gen 1 prosessora qoyulub, hətta onun sürətləndirilmiş versiyasıdır. Onların dediyinə görə, bu prosessor isə Snapdragon 778-in əvəzinə gəlib və ona baxanda 20% daha yaxşı qrafik performansı nümayiş etdirir və 30% daha yaxşı süni zəka performansını nümayiş etdirir. Snapdragon 7 Gen 1 prosessoru 4 nanometrlik prosesdə hazırlanıb və bu isə demək ki, enerji qənaətlidir. Üstəlik 10r90 da soyutma sistemində təkmilləşdiriliblər. O indi 147% daha böyükdür və bu da demək ki, siz rahatlıqla ağır proqramlarla və əlbəttə ki, oyunsevərlər sizin üçün də bu çox vacibdir, bilirəm soyutma çünki ağır oyunlarda məhz qızmanın qarşısını almağa kömək edən elə yaxşı, effektiv soyutma sistemidir. Yaddaş məsələsinə də toxunun, bu mümkün deyil indiki zamanda, dostlar. Bazar araşdırsaq görəcəyik ki, Honor 90-ın satıldığı qiymət segmentində olan digər smartfonlarda hələ də istehsalçılar 6 128 versiyadan başlayırlar öz modellərini göstərməyə, lakin Honor 90 bizə minimal olaraq 8 256 versiyada gəlir və həmkilən daha böyük yaddaş seçmək istəyirsinizsə onun 12 512 versiyası da mövcuddur. Nə qədər istifadə standartları da burada hər şey qaydasındadır. Wi-Fi 6, 2 diapazonlu, NFC və Bluetooth 5.2. Qutudan çıxanda Honor 90-da artıq Android 13-dür və Honorun özünə aid olan MagicOS-da 7.1 versiyası və həmçinin elə özündə artıq Google Play Store var. Bu o deməkdir ki, sevdiyiniz tətbiqlərin hər birindən istifadə edə biləcəksiniz. Yəni gəlmişkən Honor 90 alıcılarına 2 illik Android yeniləmələri, yeniləmələri 2 illik Android yeniləmələri və 3 illik təhlükəsizlik yeniləmələri vəd olunur. Magic OS-un maraqlı funksiyalarından biri də Magic Textdir. Yəni bu funksiya nə verir sizə? Siz istənilən təsvirdən mətni çıxarıb, onu kopyalayıb, daha sonra hər hansı bir yerə göndərə bilərsiniz və hər hansı bir məqsədlə həmin bu mətndən istifadə edə bilərsiniz. Bu funksiya yəni ki, əvvəllər yalnız bahalı telefonlara qoyulurdu, amma indi Honor 90-da da var. Enerji məsələsinə gəldiyisə, bəli, bu da ən aktual məsələlərdən biridir. Batareya axını danışın. Belə ki, bura 5000 mAh saatlıq akkumulyator qoyulub və nəzərə alsa ki, smartfon yətəri qədər incə, nazik korpusa malikdir. Çox yaxşı bir göstəricidir və siz səhərdən gecəyəkmə bu smartfonla istifadə edərkən şarj problemini yaşamayacaqsınız. Yəni enerji problemini yaşamayacaqsınız vəkinin yenidə əgər bu akkumulyatoru boşaltsaz belə dediyim kimi qutudan bura qoyulan 66 vatlıq onur supercharge sistemli Adaptor var ki, onunla çox sürətlə smartfonu enerjilə doldurmaq olar. 15 dəqiqəyə bu smartfonu həmin bu adaptor 45% -ə qədər doldurur və nəhayət 40 dəqiqəyə 100%-ə qədər də bu akkumulyatoru doldurmaq olar. Smartfonun korpusunda yərgəmişən üst tərəfdə mikrofonu görürük, sol tərəfində heç nə yoxdur, sağ tərəfdə səsə artırma, azalma və yandırma, söndürmə düyməsi var. Aşağıda isə nə görürük? Dinamik Burda bəli, bu modeldə yalnız bir səs dinamiki var, USB Type-C və SIM kart slotu. SIM kart slotunu çıxarırıq, görürük ki, burda bəli, 2 SIM kart dəstəyi var və bayaq da dedim kimi yaddaş kartı da dəstəyi yoxdur. Nəzərə alsaq ki, bu smartfonda ə, yaddaş versiyaları böyüdü, yəni 256 və 512-dir, yəni bu elə də böyük bir problem deyil. Bə əgər sizə 2 SIM kart da az gəlirsə, onda sevindirici xəbər Honor 90-da e SIM kartda dəstəyi var, yəni siz bura bir neçə əlavə virtual SIM kartı da əlavə edə bilərsiniz. Nəzərə alsaq ki, bu günün özünə kimi bir çox istehsalçılarda bu yalnız bahalı modellərdə var. Yaxşı, xəbər odur ki, Honor 90-da eSIM var. Beləliklə 200 megapiksellikli kamerası ilə, 66 vatlıq supercharge dəstəyi və qutudan çıxan cihazı ilə 120 Hz-li dinamik AMOLED displey ilə təchiz olunmuş Honor 90 modeli Öz qiymət segmentində ən yaxşı seçimlərdən biri düşünürəm. Bəs siz onur 90 haqqında nə düşünürsünüz? Sizin şərhlərinizi gözləyirəm. Əgər bu videoya baxırsınız, amma kanala hələ də abunə olmamısınızsa, onda mütləq elə indi abunə olmaq düyməsini sıxın və əlbəttə ki, faydalı gəldisə bu videonu bəyənməyi unutmayın. Növbəti videolarda görüşərik. Hələlik.